Bugün video çəkmək üçün bura gəlirdim. Yoldan keçərkən bir neçə məktəbin önündən keçdim. Və gördüyüm səhnələrin hamısı eyni idi. Bir tərəfdə gözyaşları, bir tərəfdə sevinç. Bir tərəfdə kədər, bir tərəfdə ümid. Bir tərəfdə qorxu, bir tərəfdə hüzur. Və bu səhnəni gördükdən sonra axşam gedərkən evlərini açıb internetə baxdıqları zaman onlara ərmağan olsun deyə bir video hazırladım. Haradasa o bir yanına gözyaşı, bir yanda sevinç hissləri keçirən insanların da eyni yaşda olduğum zaman öz-özümə bir sual verməyə başladım. Həyat nədir? Daha doğrusu, həyat nəyə bənzəyir? Bu sualı insanlardan soruşdum. Verilən cavabları iki kateqoriyada cəm etdim. Birisi, həyat imtihandır deyənlərin kateqoriyası, digəri həyat oyundur deyənlər. Və bunları müzakirə elətdirdim, münaqişə elətdirdim, amma ortaq bir nəticə çıxa bilmədim. Ta ki bu günlərə qədər. Son günlərdə isə tam fərqli bir anlayış formalaşdı məndə həyat haqqında. Çoxlarınız təxmin etdiniz ki, həyat imtihandır deyib cümlələrimə başlayacaq. Xeyr, həyat əslində oyundur. Amma baxır, hansı oyundur? Bir çoxlarımız elə düşünür ki, həyat şahmat oyununa bənzəyir. İplər bizim əlimizdədir, fiqurlar bizdədir. İstədiyimiz oyunu oynayır, istədiyimiz nəticəni düşünə bilər. Strategik cəhətdən planlar qurub, o plana uyğun qalib ola bilərik, deyə düşünürlər. Amma həyat bizə bu imkanı təqdim etmir. Həyat nərd oyununa bənzəyir daha çox. Niyə? Çünki zəri biz atırıq, oynayan bizik. Zərdən çıxan nəticəyə görə oynayan da bizik, amma heç zaman nəticəni biz təyin etmirik. Heç təxmin edə bilmirik. Amma oyunda qalib ola bilirik. Necə qalib oluruq? Çıxan nəticə nə olursa olsun, həmin əlimizdə olan imkanı düzgün bir şəkildə dəyərləndirməklə. Yəni, həyat bu nərd oyununda olduğu kimi bizə nəticələri təqdim edir. Nəticələr bizdən asılı olmur, nə də təxmin edə bilmirik. Önəmli olansa, təqdim olunan nəticələri düzgün bir şəkildə dəyərləndirmək. Yəni, bizə verilən imkanlarda təhdidlərə deyil, fürsətlərə fokuslana bilək. Bunu etdiyimiz zamansa, bir baxacaq ki, bir qapı bağlanarkən 999 qapı önümüzə açılır. Gəlin o zaman o təhdidləri düşünərək, qorxaraq, həyatda bir kənara çəkilərək, o qapının eşiğində oturub ağlamayaq, gözyaşlarımızı silək, duraq ayağa və açıq qapılardan birini yoxlayaq, oradakı həyatlara bir baxaq və bunu etdiyimiz zaman görəcək ki, əslində biz axtardığımız şeyləri sırf istədiyimiz şeylərdə tapa bilməyəcəkdik. Tapa bilmədiyimiz üçün həyat bizi fərqli istiqamətlərə sövq etdi. Orada tapdıq axtardıqlarımızı. Bəzən xəstəliklərlə qarşılaşırıq, bəzən heç gözləmədiyimiz nəticələr əldə edirik. Bəzən problemlər problem üstünə gəlir. Unutmayaq ki, bizə burada anlatılan bir mesaj var. Çünki insanın əsl xarakteri, əsl özəlliyi, əsl keyfiyyətləri rahat anında ortaya çıxmır. İstədiyi nəticəni əldə etdiyi zaman ortaya çıxmır. Onun o dəyəri, onun o xarakteri, onun o keyfiyyətləri çətin anlarda ortaya çıxır. Biz onları çətin anlarımızda kəşf edək və müsbət zamanlar gəldiyi zaman, ta ki o çökəklikdən çıxıb zirvələrə çatdığımız zaman onu ən gözəl şəkildə dəyərləndirib ətrafımızdakı insanlara təqdim edə bilək. Bir çoxlarınız sual edə bilər. Həyat nərd oyununa bənzəyirsə və nəticələr bizdən asılı deyilsə, o zaman bizim göstərdiyimiz səy, bizim göstərdiyimiz cəhd necə olur? Bunu da unutmamaq lazımdır ki, düzdür, zəri atdığımız zaman nəticə bizdən asılı deyil. Amma o zəri atmasaq, heç ortalıqda bir nəticə də olmayacaq. Yəni, zahirən səbəb olan bizik, o zəri əlimizdə bir dəfə dövr edətdiririk, sonra atırıq müəyyən bir sürətlə, bunlar təyin olmasına səbəb olur. Amma dediyim kimi, heç zaman nə onu şüuru bir şəkildə təyin edə bilirik, nə də təxmin edə bilirik. Əvvəlinə gəlsək videonun, həyat əslində imtihandır, həm də oyundur. Yəni, bir pulun iki yüzü kimidir. Bir yüzü imtihandır, digər yüzü oyundur. Bir tərəfdə hərəkət var, icraat var, digər tərəfdə də o imtihan ərəfəsindəki seçimlər. Və bunlar vəhdət əmələ gətirdiyi zaman ən sonunda qalib olan bizlər.